Salam dostlar, xoş gördük hər birinizi. Mən ilk səfərimi həyata keçirməkdəyəm Avropaya. İlk səfərim Macarıstanadır. Səhər saat 4-ün yarısıdır. Çalışacağım müxtəlif maraqlı kadrları çəkin və bu bloqda sizlərlə paylaşım. Hələ isə Heydərabadda hava limanındayım. Soyuqdur. Qeydiyyatdan keçdim artıq. 6-ya 25 dəqiqə qalmış artıq təyyarəyə oturacağım. Ondan sonra da palyot və budaq yarışdı. Hələ ki gözləyirəm. Hava da açılır. Yuxum da qaçıb. Narıncı təyyarə bizimkidir. Qıza yerinə uçuruq. Nəhayət Macarıstana. Yolda tanış olum dostum Emin. Emin Almaniyada oxuyur. Gedəcək yəni burada axşam qədər burada da çıxıb gedəcək. Bizdən arxada Qəbələ futbol klubunun deyəsən gənc oyunçularıdır. Nə məqsədə gəldilər bilmirəm, amma gəliblər ən azından. Əcəb eləyiblər. Gəzmək lazımdır. Hələ ki hava limanındayam. Anar exchange axtarır. Xırdasın. O axşam aeroporta qayıdacaq. Axşama bileti var Almaniyaya getmək üçün. Məndə hələ ki belə bir ehtiyac olmadığından mən Macarıstanda olacam. İmkan olsa halınıza əgər, yəni ən azı biletlərin qiymət mənə uyğun olsa Almaniyada gedib Emini daha doğrusu anar dedim. Emini ziyarət edəcəm orada. Çünki Almaniya barədə çox gözəl şeylər danışdı və məndə maraq yarandı ki Almaniyanı görüm. Mənə bir dostum, Ağaramin Debrecen'də oxuyur səhv edəmirəmsə. O tövsiyə edəmişdir ki, mən havalimanında pul dəyişməyim, çünki çox baha. Okey. Min nəhayət ki, pul dəyişdi. 20 avro dəyişdi. Yox, 10 avro dəyişdi, şəhərdə dəyişdi. Şəhərdə dəyişdi. Mən sələki Wi-Fi axtardım, Emin Almaniya nömrəsi olmalıdı. Wi-Fi təşkil edəsə, mən də həkiməsə bir mesaj yazıb imdada çağıracağım. Böyle hələ ki çalışırıq. Free Wi-Fi tapa bilməmişik. Emin avtobusa bilet aldı. 2 dəqiqəm var. 2 dənə bilet aldı. 2 dənə bilet aldı. 2 dənə bilet aldı. 2 günlük bilet alardım. Günlük bilet 2 biletdən daha ucuz. Bir şey oradan. Günlük 1600-dür. 2 bilet nə qədər? 700 verdim. Qaydanın 2 bilet aldım. 1600 alsaydım akşama qədər biletim olurdu. Axşam 6-ya qədər sənə vaxtın var da. Emin 6-ya qədər gələcək bu da 5-di. 6-dan sonra gəlib samolyota dəyərəyə yenə də oturacaq, gələcək Almaniya. Mən də əgər qismət olsa, gələcək. Sağ ol, bu zəkkidir. Görüşəlim. Sağ ol, yaxşı. Emini yola saldım. Mən qarşılayacaq adamı gözləyirəm. Yəqin ki, bir 15-20 dəqiqədə o gəlib çatar bura. Deməli, aeroportda, bu da 5-də belə avtobuslar var və burada cəmaat 24 saatlıq gediş ala bilər. İki gediş ala bilər, tək gediş ala bilər və müxtəlif saylarda gediş ala bilərsiniz. 24 saatlıq məncə ən yaxşı gedişdir. Ondan oturub gün ərzində gəzmək olar, əgər bir günlük Budapeştdə olacaqsınızsa. Dostumuz da iki gediş aldı və getdi. Mən sələ ki, gözləyirəm. Gözlədiyim kəs gəlib çatdı. Mr. Paolo Macarıstana gəlməkdə. Sağ səbəbkarlarından biri idi. Bu da Kapora ilə bağlı videolar hazırlayacağım. Gedirik master evinə. Bir müddət yəqin ki orada olacağım. Ondan sonra otelə gedəcəm. Budapeşt hələ ki gördüyümdən sadə və sakit bir şəhərdir. Mənə mərkəzi deyirəm ki, tam yerlərdəyəm. Deməli, Dunay çayını keçəndən sonra biz, yəni mənə verilən məlumata görə, biz şəhərin Budo hissəsinə keçdik. Bura daha çox inkişaf eləmiş hissə idi. Buna qədər gəldiyimiz yer isə Pest adlanırdı. Bunların cəmi olaraq Budapeşt adlanır. Hal-hazırda da Budodayıq. Budo adlanır.
Burada tramvaylar var, çox xoşum gəlir. Sanki Sovet dövründən qalma, maraqlı görünür. Kəşki Bakıda da qalardı var. Bura Mestrinin evidir. Gözəl evdir. Bura ümumiyyətlə çox gözəl yerdir. Şəhərdir, amma sanki kənd yeri kimi. Əladır, mənim çox xoşuma gəldi. Saat 11-ə işləyir, hava da sərindir. Yəni, bəlkə də ilin ən gözəl vaxtlarının birində gəlmişəm bura. Mən bura gələndən yoldaş məni rahat buraxdı. İndi ki, tanır da. Mən indi gedəcəm otelə. Artıq biz bilet aldıq, planlar tamamilə dəyişdi. Axşam inşallah Krakova, Poçaya yola düşürük. 2 gün orada olacam, ondan sonra qayıdacam yenidən Budapeştə. Amma axşam yola düşdüyümə görə gün ərzində çalışacam şəhəri maksimum gəzim. Ticaret mərkəzlərinin birinə gəlmişik. Burada exchange-də avronu dəyişir. Forint adlanır, yerli valyuta. Yerli valyuta alacaq və bu cür mən otelin pulunu ödəyə biləcəm və şəhərdə gəzmək üçün marşruta bilet almağı planlaşdırım. Bir ola bilsin, haradasa nəsə aldım. Xatirə olaraq.